Mən fəhləyəm, Bakılıyam, müqəddəsdir şöhrətim. Təntəniyə çevirmişdir həyatımı devletim. Bu torpaqda qıdalanmış ətim, qanım, sümüyüm. Sülhs edənlər dünyasına bir təməldir əməyim. Həyat suyu çıxarıram yerlərin son qatından. Dost ellərə göndərirəm yurdumuzun adından. Qoşun kimi cərgə-cərgə düzüldükcə buruqlar, qollarıma qüvvət gəlir, fəxr etməyə haqqım var. Qurub, tikmək, yaratmaqdan zevq alıram hər zaman. Mən fəhləyəm, zəfərlərin dost əlini sıxmaqdan. Həyatıma məna verən əlim qabar-qabardır. Çıxartdığım nev sinəmi xəzər kimi qabardır. Mən fəhləyəm, yaratmışam onu alın tərimlə. Bu torpaqda görüşürəm günəşli səhərimlə. İşdən sonra otağımın balkonuna çıxaraq, ailəmlə otururam alnım açıq, üzüm ağ. Hər işıqlı pəncərədən sülhün səsi yüksəlir. Bu doğma səs könlümdəki arzularla düz gəlir. Bu dünyada yaşamaqdır, yaratmaqdır istəyim. Vətənimin istəyi ilə birgə vurur rəyim. Bir gün belə evim olmuş, təntənəsiz, qonaqsız, görməyən də ünvanımı taparasan, soraqsız. Böyük oğlum min həvəslə vərəqləyir Leynini, kiçik qızım piyanodan ayırmıyır əlini. Vətən mənə gülümsəyir, bu ömrümün yazıdır. Demək, xalqım əməyimdən, zəfərimdən razıdır.